Salam nasıl Saryama? Dine yeni günün herkese salam. Revan xalası gil dedi hələ. Necəsiz hanımlar? İnşallah ki yaxşısınız. Hər zaman da yaxşı olasınız. Evdə səs-küy olur. Çəkiliş etməyə məqam olmur. Revan sizinlə salamlaşmaq istedi. Baxın bu gözəl oğlan sizinlə salamlaşmaq istedi. Ki yeni günümüz. Nene yoxdur axı Revan. Nene yoxdur. Nene yok da, ata burada. Gelsin nene. Gelsin nene Revan. İstersen nene gelsin. Ha? Yok yine kuponunum. Bu da Cəsurun isteğiyle xalası sipariş etdi. O kadar yemeğin içinde Cəsur gerek döner de yesin. Cəsurla ilaşqadı. Evde kalıblar, top top oynuyorlar. Esi rəqsa getdi. Sevda bacım apardı. Nuraydolarla getdi. Bugün de rəqsdə orada gruplarıyla ad gününü qeyd edəcəklər. Tort alacaklar. Nuray da apardılar. Biz de evdeyik. Mən də Rəvanı götürüm. Biraz düşürüm. Həyatda oturaq. Bugün gəlinim yazdı. Kardeşim yoldaşı yazdı ki Seva Nuray'ı aparaq kinoteatra Aygün City'ye gidek biraz gelsin ne bileyim belki onlar geldiler saat 5 için belki geldiler mama da gel mama da gelse hə, mama gelebilse hə giderim çünkü Revan'ı ben mamayla rahat koyabilirim çünkü Seva da kızınla məşğul olur da esiyle evde Revan onlarla rahat kalmaz mama kalsa laf rahat olarım. Hayır ya başka şey biz de hayat atam. Neye gülürsen atam? Biz de gelirik. Revan da gelir yanımıza. Revaşka da balkona çıktı. Öyle burada hayat kimdi? Lap aşağı düşmeye oraya gündü. Hava burada da var. Hayır ya başka. Atam. Aa, ne de? Revaşkamdır. Revaşkamda arxı uşaqlar yoktu. Sessizlikdir hər ev. Şirin yavaş. Yatmaq istəyirsən yat. Hala hala. Benim canım yatsın. Yatmaq istəyirsən yat. İlaş bacı yorulmur. Bax, yavaş. Ne kadar top top oynuyor. Benim güzel kızım. Ağıllı kızım. Hanımlar, bugün hiç bilmirəm nə çektim, harada oldu sonuncu çekilişim. Revan istirahat etdi, yatdı. Ben de bacımla söhbət etdim Sevayla, bu da mənim canım, ürəyim gəldi. Şəmsiyəm. Anar da bizi həyətdə gözləyir, bizi aydın mola aparırlar. İstirahat etməyə. Nurayta görə nəyə baxacaq. Uşaqlar maşındadır. Burada qoyub getmişdim. Sözlə baxmır görsən. Ay sizə qurban olsun bibi. Dəvət edirəm bu qabaqda. Yox yox otur sən mən dalda otururam. Dəvət edirəm. Ha, bunlar kimdir? Müslüm salam. Salam. Əsnoş. Привет, Зилы. Инде Эсма сарги, инде Муська серый да. А Мусенька на шортике да. Сарг, горчичный. Горчичный. Куда мы едем, Муси? Куда? Кинотеатр. Какой? Как называется? Кинотеатр. Ну как он называется? Что? Кинотеатр. Кино. Кино? Такой сладкий, еще и цвет неба. А так кино данышишь? Əslədə minnoxşur, pomada çək. Necə təpənir? Hı? O, şirə bir bu qurban. Düşəcək. Revaşka nənəsindən qaldı. Revaşka keyif edir. Ad günü yaxşı keçdi mi rayesinin? Hı. Sağ olun.
Zeyba geçen bir dovi tort aldı apardı şemiz. Zakaz vermişti ki valideyn idi kim idiyse. Ha, de geçen giydi, tatlıydı. Nuray idi. Ha, Nuray da gitmişti, Nuray da idi. Rehim müəllim geçen ad günü keçirdi İskan'la. Çekip de yakın. Çekip, hə, müəllim özü çekip, hələ atmayıbdı. Videosunu atsın, mən də paylaşaram statusda. Güneş bu yandan. Yox, de Nuray'ın bisnuşkaları var. Gönleşirin bisnuşkaları var. Esma baxın, səndə var? Yoxdur, Esma, hə var, elə bilə. Üstümdə bir var. Xırda, xırda, onlarda bilinmir Nurka. O sirena qalıb ölü mahlısıdır. Mən görmüşəm. Necə baxın mahlısı. Yox, necə baxın. Neft buruqlarına baxın. Mənim Müslüm babam neftçidir. Neftçi sən Muşinkam? Hı? Yox. Kimlər? Deyim Muşinkam neftçidir. Kışa çoxdan qalıbdı kışa. Aura məktəbimizin yanı, bu da parkımız. Da Muşinkamın tikilən evi. Beh, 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 Muşinkamın təzə evi tikilir. Qarajın yadan görünmür. Ora magazin. Şəmə, bu parkın adında nədir, Anar? Qabaq veteranlar parkıydı. Yox, İndi nədir? Yox, bu birisi. Deyir, üzbəz olan bura. Veçin pamet agoni orada olur diye. Veçin agoni pamet. Neyse, mənim elə uşaq vaxtına yadımda qalıb ki, veçin agoni pamet. Sizə? Hə. Niyə? Nənənin qapılarını düzəldirdilər. Bu yolları xoşlayıram. Daha il Anarda ilə kimsə bizi Qaraçıxura gətirənlər hamısı Əmircan yoluna gətirirlər. Bu yollara həsrət qalıram. Bu yolları xoşlayıram. Nədən avastroyka vardadır. Hə, nəsə bu aptecinin var bu tərəfləri. Meçidin yanlarını çox xoşdurum. Əmir, Çeriz Əmircan yaxındı deyə o tərəfdən gətirir ki, bizi gətirəndə. Kinoteatrda popkorn alacağız. Sokağa. Ne?
dedir ki yok. Popcorn kinatik da var bir şey olur. Olur. Yo, hiç ne olur bu dünyada. Bu dünyada. Ne bakayım tecavü. Biz de Sonic biz orada kinatiyatra gittik. Orada böyle Sonic var idi. Onun Christmas Sonic var idi. Özde Roltay'ı. Özde Roltay'ı. Özde Roltay'ı. Özde Sinir Sonic. Розовый, еще красный. Разные цвета. Да. Нет, синие были. Только три. Интересные были. Интересные ты, немножко сладкая и интересная. Наполеон. Gidene burada park olur. Burada dört o yana bu yana yollar var. Burada Takuçka'da da pazarda da maşınlar çoxlu saxlayır, yer az olur. Bir de mantik var Ratatouli. Ne o? Tam ne pis nedir Ratatouli? Aynen onu birinci ben onu görmüşüm. Kamil ayağına giden de Gülçe gösterdim. Bu da probka naşa. O tatlı pişirir Ratatouli. Ama ona Ratatouli deyirler. Yoksa Ratatouli. Ratatouli. Ne pişir Ratatouli? Deyirəm de. Məncə indi Talkuçka'da, Talkuçka kim olmaz, mağazin kim olar hə, Şəmsiyyə? Hmm. O vaxt, bizim vaxtımızda bazar kimi idi də, sədirək kimi. Belə. İndi məncə mağazin kimi olar? Müəyyən hissələr bazar kimi. Gəlirsiniz abi, şey bura nəyə çəşəmi? Yoxsa S-Center'da gəlirsiniz? O üçünə gəlmir, S-Center'dan haber alırsınız. Neftçilərə gedirsə? Bakike. Bir də kopma var, bir də neftçilərdə var. Ama S-Center'da geçen şeylər olur. Keçəl mən bu aşağıki mağazindən, cehizlik aləmindən qabıqacaq almışdım. Orada geşək qablar vardı Şəmsi, amma bahalıydı hamısı. Prava alırlar ama sürmeyi bilmirler, görsen. Lazımdır şu örgənmək maşını. Bir saata sürürler. Ata getdi Cəsurun yanına. Gedə bilet alaq. Da, ha. Ha. Mağazinlərə baxarıq. Nuraya paltar bəki aldım nəsə. Ha. Əslində biz əsas da elə mən domaşnimi deyəni. Ev paltarı kimi belə gəldim sadə. Belə rahatdır da nə geyinəsin. O qədər evdə oluram ki, harasa çıxanda da rahat çıxmaq istəyirəm, sıxılmaq istəmirəm. Gözdən,
Müslüm özünü göstərir ki, işte yazısın, hədə çox olmuşam burada, mən buranı tanıyıram da, bir bizinə göstərir özünü. Ana, ki şey bir jüfeyi var başarını. Ne yaxşı da bizi məcbur çıxartdın evdən. Elbək gəlib oturmaq istəyirəm, çıxmaq istəmirəm heç yerə. Ну ты опозорился, Мюслим. Ну ты опозорился. Ты забыл, куда нужно идти? Просто. Мне шары мәнле бики. Пробка. Хәм пробка, хәм стәмрәм. Узага стәмрәм. Генә доğма yerlerimizdə gəzək. Nuraya başqa paltar götürmədim. Donu xoşlamıram. O qədər gəşib şalvara. Deyir, özüm rahat hiss eləmirəm. Гарри Поттер? Да, да, вот. Какой? Это? Да. Ильяри китай где-то чатается бралара. Бралар гезари. Просто там где-то утранах ельки. Hərə bir şey üçün gəlir. Bunlar McDonald's üçün. McDonald's üçün gəliblər. Koala Kids. Hansı mağazinlər yaxşı dişlərini alıbsan, buradan paltar. Baxaq, Nuraya tulum kimi bir şey istəyərdim. Yəni olsa, tapa bilsəydi, ürəyimcə ola. Tulum deyirlər, nədir, aşağılarına köynə bir yerdə olur. Müslüm. Aşağı düşəyək sonra. Bilirdim ki, buranın da özündədir. Gənclikdə elə bil özündədir də. Hə, buradır, hə. Ay, Muşinka. Əvvəl burada deyildi, yox idi da. Öz kinoteatrları idi, pis idi. Gəlin yer tapağa eləkək. Orta bir az tərək edirəm elə. Orta. Gəlin yerdə. Bu ayda bir Что еще? Красный танкер. А синий. А синий. Какой у тебя хорошенький бургер, Муська. И картошку тебя там. Спасибо, Шами. У меня... Все застались. У Нурай вот это, а у Муслима красный, у меня все. Нурай уже приступила. Сау лащемся. Мишенька, отпишер. Мишенька, закругляйся, мы тебя ждем, Мишенька. Мишенька, курпану, Мишенька. Сладкий. Ай, сладкий. Мишенька, курпану. Сфрес, на задапах. Давай, доедай. Hələ bunda kartuşkası var.
Hə, soku var. Bastın, töktün Nuray, bax. İçi var. Güzel çoxdur. Nə? Ağzını silmiş qasaf etkinə. Yine qurup olur. Buyurayım senin için ay muşka. Ben evim mesilim. Bak burada biraz kırmızı var. Kuruyuptu. Tutar sonra temizler üzvü. Yine qurup olur. Esma'nın soku kurtarmadı. Kurtar. Kurtardın. Apar zibilat geldi. Hı? Bu bir sinik. Ağzının gününe bak. Gözde. Bir atın üzüldü. Kurtardın. Влажный лазом это и она. Главное правило моей семьи – почитай своих родителей. Эти высшие существа даровали тебе жизнь, трудились в поте лица и пожертвовали всем, чтобы у тебя была крыша над головой и еда на столе в эпическом количестве. Отблагодарить их можно только беспрекословным послушанием. Мне тут некоторые говорят: «Осторожней! Почитать родителей – это, конечно, здорово, но если переборщить, то можно просто забыть о себе». К счастью, у меня такой проблемы нет. Меня зовут Мэйлин Ли. Мне уже 13 лет, и я сама себе хозяйка. Я веду свою игру круглые сутки, год напролет. Ношу, что хочу, говорю, что хочу. А вот взбредет мне в голову, возьму и сделаю колесо. Просто потому, что хочу. Но с 13 лет я уже официально взрослая. По крайней мере, для транспортной комиссии Торонто. Поздравляю. Ну что, решаем и разруливаем. Назойливая девочка. Ку-ку на всю голову. Клиническая ботанка, стукачка. Я с гордостью ношу все эти звания. Отойдите! Поделитесь тротуаром! Да и вообще, какое дело, что думает вредина Тайлер или еще кто? Это будет мой год. И ничто не собьет с пути этот поезд. Müslüm'ün enerjisi hala kurtarmıyor. Ne yiyorsun, ne içiyorsun ay Müslüm? Müslüm kaçma da. Müslüm, Müslüm, ne oldu? Yaxşı havadır, adam gəlir. Geçək havadır. Əgər soyu olsaydı, soyu olsaydı. Gəlin belə gedək, ağara gəlir. Hə, gəzək, gəzək. Yolda gedərik.
ama gelme gelme. Yollar açık olsaydı giderdik bu arada. Bir gramı beni yemek isteyen aslında. Pardon ya. Seva sifariş eləmişdi bugün döner Cəsur üçün. Dönerit doydu. Yo, o dönerit doydu. Döner, nəsə, hə, deyirəm, axı nəsə oxşadı. Onlara ait deyil, o yalandan suratında çıxlar. Mən düzgün üçün fikirləşdim bura gələr, sonra bütün döner yüksəlçədim. Əsma, burdan getirir, sonra döner götürür. Bura açıqdır. Baxaq bura. Bağlıdır. Не поймешь. А чего так шир? Ben geçen şeyler görmedim ki. Ama bilirsen ki gelen de geldi buradan ne sağladım.